Və sonda Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl Bayramı münasibətilə dekabrın 21-dən 31-inə qədər Bakıda və Abşeronda kənddən şəhərə qış yarmarkası baş tutacaq. Kənd Təsərrüfatı Nazirliyinə məxsus Aqrar Tədarük və Təchizat Aşıq Səhmdar Cəmiyyətinin təşkil edəcəyi yarmarkalar 3 fərqli ünvanda Bakının Nərimanov rayonunda, Gənclik metro stansiyasının yaxınlığında, Binəqədi rayonu Süleyman Sani Axunov küçəsi, 5B Xırdalan şəhəri, Heydər Əliyev prospekti 41A-da olacaq. Bu barədə Nazirliyin açıqlamasında bildirilir. Məlumatda həmçinin deyilir ki, yarmarkada əvvəlcədən qeydiyyatdan keçən 100-dən artıq fermer məhsullarını münasib qiymətlərlə satışa çıxaracaq. Yarmarkanın təşkili zamanı operativ qərargah tərəfindən qoyulan karantin rejimi tələblərinə tam əməl olunacaq. Ərazilərdə mütəmadi dezinfeksiya işləri həyata keçiriləcək. Tibbi profilaktik vəziyyətə, vətəndaşlar arasında sosial məsafənin saxlanılmasına xüsusi nəzarət ediləcək. Bundan başqa fermerlərin və yarmarkanı ziyarət edən vətəndaşların temperaturları mütəmadi olaraq ölçüləcək. Yarmarka ərazisində dezinfeksiya edici məhsullar yerləşdiriləcək. Fermerlər tibbi maska, əlcək və spirtlə təmin olunacaqlar.